Salam, hər vaxtınız xeyir olsun, əziz şagirdlər və valideynlər. Bugün sizlərə 7-ci sinif Azərbaycan dili dərsindən olan tapşırıqların izahını verəcəyim. Bugün biz ümumiləşdirici təkrar bölməsinə baxacağıq və buradakı tapşırıqların izahına baxacağıq. Birinci suala baxaq. Sizcə bölmədəki mətnləri hansı ideya birləşdirir? Biz bu bölmədə bir çox mətnlər gördük. Məsələn, həsrət ilə bağlı, məsələn, gətir oğlum gətir, neft daşları, 20 yanvar, daha sonra Şəki-Xan sarayı və s. Biz bunlarda nə gördük? Bunların ideyalarında onu gördük ki, bunlarda vətənə məhəbbət gördük. Məsələn, neft daşları haqqında, onların həyat tərzi haqqında gördük. Həsrətlə bağlı olan mətn gördük. Daha sonra 20 yanvar haqqında olan mətni gördük. Orada xalqımızın başına gələn faciələri gördük. Daha sonra Şəki-Xan sarayında da Şəki-Xan sarayı nə qədər gözəl olsa da onun tarixi ilə bağlı olan məlumatları gördük. Daha sonra ikinci suala baxaq. Burada da deyir ki, hansı mətnlər sizdə fərəh və qürur, hansılar təəssüf və hiddət doğurdu? Burada həsrət mətni olsun, daha sonra gətir oğlum gətirdi, neft daşlardı. Bunlar əsasən bizdə fərəh, qürur hissi oyatdı ki, biz məsələn neft daşları mətnində gördük ki, Azərbaycanın nefti nələrə qadirdir, Azərbaycanın nefti yəni iqtisadiyyatının inkişafına, güclənməsinə təsir edir və s. Daha sonra təəssüf və hiddət hissini isə dediyim kimi bayaqda Şəki-Xan sarayı və 20 yanvarda deyə bilərik ki, 20 yanvar hadisəsi, xalqımızın başına gələn faciələr bizim hisslərimiz, yəni çox təəssüf hissləri oyatdı bizdə, çox hiddətləndik. Yəni çox xalqımızın bu faciələrinə çox pis olduq, yəni təəssüf hissi həqiqətən də hər kəs, yəni tək 20 yanvar yox, xalqımızın başına gələn bütün hadisələrə biz təəssüf, kədər hissləri keçiririk. Daha sonra Üzeyir Hacıbəylinin O olmasın bu olsun operettasından Məşədi İbadın monoloqunu oxuyun. 3-cü və 4-cü tapşırıqları yerinə yetirin. 3-cü tapşırığa baxaq. Deyir ki, altından xətt çəkilmiş köməkçi nitq hissələrini aşağıdakı cədvələ uyğun qruplaşdırın. Bizdən qoşma, bağlayıcı, modal, söz, ədat və nidanı istəyir. Və altından xətt çəkilmiş sözlərə baxacağıq. Biraz da yaxınlaşdırın və başlayaq. Qələmimizi də götürək. A kişi, mən bircə bilmədim ki, deməli burada ən birinci biz bircə sözünü görürük. Bircə sözü nədir? Ədatdır. Üstünə ə yazacağım. Vallah, vallah nidadır. Ni yazacağım bura. Görünür modal sözdür. Bura mı yazacağım. Daha sonra baxaq nə gəlir. Da, saqqalım da, deməli buradakı da bağlayıcıdır, bu hərfi yazıram. Şəvə kimi qoşmadı yazacağam. Deyəsən modal sözdür, mu yazacağam. Daha sonra gərək, deməli ədatdır, bura ə yazacağam. Ay zəhrimar, burada ay nidadır, ni yazacağam. Puf da nidadır, ni yazacağam. Quş kimiyəm, qoşmadır, yazacağım. Yay, bu ikisi də bağlayıcıdır. Daha sonra yaxşı modal sözdür. Hərgah bağlayıcıdır. Əgər bağlayıcıdır. Daha sonra onda da deməli bu da bağlayıcıdır. Bəs ədatdır. Doğrudan da modal sözdür. Çünki bağlayıcıdır. Mən ilə çox. Burada qoşmadır ilə. Daha sonra bir də aha qaldı. Aha da nədir? Aha da nidadır. N hərfi yazacağıq. Başqa heç biri qalmadı. Hamısını dedim və baş hərflərini qeyd elədim. İndi növbəti suala keçək. Eyni rənglə verilmiş sözlər arasında morfoloji baxımdan fərqli olanı müəyyənləşdirin. Bir sözləridir ki, bax, burada bir ətək pul verirəm. Bir baxım görüm. Burada bir dənə ağ tük var. Baxın, buradakı bir ətək pul saydı. Bir baxım görüm ədatdır. Bir dənə də yenə burada saydı. Deməli, burada morfoloji baxımdan fərqli olan bu ikinci olan bir baxım sözündəki bir baxım orada bir sözü ədat kimi işlənir. Daha sonra iki sözlərinə baxırıq. Burada var ki, bir dənə silim bunu, qeydinizi götürün. Bircə bilmədim ki, deməli bağlayıcıdır buradakı ki. Mən ki, buradakı ədatdır ki.
Qoyum ki, bağlayıcıdır. Bilər ki, yenə bağlayıcıdır. Budur ki, bu da bağlayıcıdır. Deməli, burada 5 dənədən bir dənə burada ki, mən ki, ədatdır. Qalan hər biri isə bağlayıcıdır. Daha sonra digərinə baxaq. 4-dən birinin nitq hissəsi nə görə fərqlidir? Baxaq. Hadi, haha, axı, nida. Paho, aha, əhsən, aha, yenə nida. Afərin, bəlkə, nəhayət, ümumiyyətlə, modal söz. Modal. Deməli, burada C variantda olanlar fərqlidir. Çünki modal sözlərdir. Daha sonra durğu işarələrini əlavə etməklə cümlələri köçürün. Paho. Xoş gördük. Həmişə sən gələsən. Vergül qoyacaq. Vay, mənim qızıma nə olub? Deməli, burada vaydan sonra vergül, burada isə sual işarəsi qoyacaq. Oy, nə qəşəng ceyrandır. Burada oydan sonra qoyacaq vergül. Sanki onlar mənə xəyal imiş heyhat nöqtə. Burada vergül olmayacaq, çünki sanki modal söz olsa da özündən sonra vergül qoyulmur. Elə bil sanki güya modal sözləri vergülsüzdür. Ax. Axdan sonra deməli nida qoyacaq. Necə kef çəkməli əyyam idi, onda ki övladi vətən xam idi. Daha sonra nöqtə sonunda da ay hay, burada da yenə vergül, burada da nöqtə. Davam edirik növbəti ilə. Cümlənin əvvəlinə müxtəlif modal sözlər artırmaqla fikrə münasibətinizi bildirin. Yəqinlik bildirən modal söz qoymalıyıq. Deməli, yəqinlik bildirən modal söz məsələn, əlbəttə olsun. Əlbəttə. Əlbəttə, qəzəblə başlanan bir iş xəcalətlə qurtara bilər. Daha sonra yəqinlik bildirən məsələn, əlbəttə, sözsüz, şəksiz, şübhəsiz və s. Nəticə bildirən məsələn, ümumiyyətlə, xülasə, beləliklə. Məsələn, burada deyə bilərik ki, ümumiyyətlə, məsələn, ümumiyyətlə. Bura olsun ümumiyyətlə. Daha sonra fikrin mənbəyini bildirən məncə, səncə, fikrimizcə, zənnimizcə, sizcə, bizcə belə. Məsələn, burada da məncə qoya bilərik ki, məncə. Daha sonra şübhə bildirənlər isə güman şübhə bildirən. Məsələn, olsun ki, güman ki, qəzəblə başlanan bir işi xəcalətlə qurtara bilər. Belə qoya bilərik. Daha sonra verilmiş sifətlərə uyğun ədatlar artırmaqla sifətin çoxaltma dərəcəsini düzəldib cümlədə işlədim. Məsələn, ən zərif, zərif. Daha sonra lap gözəl. Məsələn, daha qəribə. Daha qəribə. Bunu cümlədə işlətmək, məsələn, ən zərif qızlar bizim sinifin qızlarıdır, məsələn. Bayramda, bizim bayramlar lap gözəl olur. Məsələn, onun düzəltdiyi maşın daha qəribə idi və s. istədiyiniz cümlələri belə düzəldə bilərsiniz. Daha sonra digərinə keçid edirəm. Burada da bizdən istəyir ki, nöqtənin yerinə uyğun ədatlar artırın. Ədatların yazış qaydalarına əməl edək. Bir körpə qəlbini sevindirmək, deməli, məsələn, olsun, ən böyük savabdır. Bura ən sözünü yazıram, ən. Daha sonra, ana ürəyi övladından küsərmi? Burada mi qoyacağıq. Daha sonra, dediklərimi unutma, ha, bura məsələn, üçüncüyə ha qoyacaq, ha, oğul. Sözün düzünü üzə deyərlər, də, məsələn, bura də qoya bilərik. Di get. Məsələn, 5-ə di qoya bilərik, di. Di get, gecən xeyrə qalsın. Çoban qardaş, bu dağların sirrini bizə də desənə, məsələn, bura sənə qoya bilərik, sənə. Kim milyonlar axtarır? Məsələn, kim ki, bura ki qoyaq, ki. Milyonlar axtarır, nadir halda onu tapır. Bu gözəl meşələr, bulaqlar. Məsələn, bura bəs qoya bilərik, 8-ciyə bəs. Bəs bu gözəl meşələr, bu bulaqlar cənnət deyilmi? Axırına da mi qoyacaq? Sual. Məsələn, axırıncıda yenə ən qoya bilərik ki, ən böyük qələbələr qurbanlar bahasına əldə edilir. Belə qoya bilərik. Belə sonda əlaqə nömrəmizi xatırladım. 055 280 59 24 nömrəsilə əlaqə saxlayaraq dərslərimiz haqqında ətraflı məlumat ala bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşənədək.